İnnellezîne kâlû rabbunallâh. Rəbbim Allahdır. Şübhəsiz Rəbbim Allahdır deyən kəslər, bu ifadə olduqca sadə bir ifadə kimi görünür. Rəbbimiz Allahdır. Əslində isə bu sadə bir ifadə deyil. Rəbbimiz Allahdır deməklə, onun sadəcə bizi yaradan kimi qəbul etmiş olmuruq və ya sadəcə ibadət etdiyimiz ilah olduğunu bildirmirik. Biz bu ifadə ilə ona Rəbbimiz deyirik. Rəbbimiz Allahdır. Rəbbimiz Muniimdir. Yəni, Rəbb odur ki, layiq olmadığımız təqdirdə bizə lütflər edir, layiq olmadığımız şeyləri bizə verməkdə davam edir. Beləliklə, Rəbb sözünün birinci mənası budur. O bizə layiq olmasaq da daha çoxunu verir və həmçinin verməkdə də davam edir. Muniim həm də nemət verən deməkdir və həm də asanlaşdıran mənasını da verir. Yəni ki, o hər şeyi bizim üçün asanlaşdırır, bizim üçün asanlaşdırmağa davam edir. Buna görə də biz onu Rəbbimiz adlandırırıq. O həmçinin Murabbidir. O bizim böyüməyimizə, inkişafımıza, irəli getməyimizə yardım edəndir. Çünki Allah, əgər hər hansısa bir çətinliyimiz varsa, o çətinliyin içində qalmayacağımızı, bizi oradan çıxaracağını söylüyor. Zəif bir vəziyyətdə olsaq, sanki bir fidanın ağaca çevrildiyi kimi bizə güc verəcəkdir. Yəni, zəifliyimizi aradan qaldırmaq və irəliləmək üçün bizə güc verəcək. O həmçinin qayyimdir. O Rəbb ki, yıxılmağımıza icazə vermir. Bir şeyin böyüdüyünə əmin olmaq, o şeyin qayğısına qalmaq demək deyil. Çox mərtəbəli bir bina tikdiyinizi təsəvvür edin. Mərtəbələr artdıqda birdən bu binanın təməli çökür və bina aşır. Bizim Rəbbimiz olan Allah isə hər zaman bizi saxlayır və düşməyimizə icazə vermir. Çünki O bizim Rəbbimizdir. Əl-Qayyimdir. O həmçinin Səyyiddir. Yəni Allah bizə rəhbərlik edir. Nə etməyimizə rəhbərlik edir. O bizim üzərimizdə bir səlahiyyət sahibidir. Bunu bir misal üzərindən izah edəsi olsaq, məsələn, siz üzməyi bacarmırsınız və okeanın düz ortasındasınız. Çırpınıb durur, əlinizdən gələni edirsiniz. Heç bir köməyiniz də yoxdur. Su burnunuza, ağzınıza dolur və hələ də heç bir kömək yoxdur. Artıq tükənirsiniz. Sizi sudan çıxaracaq heç kim yoxdur və birdən kimsə sizi dərinlərdən tutub çıxarır. O an artıq siz bunun dadını almış olursunuz. Suyun üzünə çıxarılırsınız. Yəni, nə zaman büdürəsək, Allah bizim düşməyimizə icazə verməz. Çünki O bizim Rəbbimizdir. Nə cür bir çətinlikdə, nə cür fırtınada olsaq da, O həmişə bizi saxlayar, qoruyar. İnsanlar bu cür vəziyyətləri, təhlükə gözlədikləri insanların fikirlərini idarə etməkdə azizdirlər. Bütün günü kiminsə bizə necə zərər toxunduracağını, bizə nə edəcəyini, nə söyləyəcəyini, nə fikirləşdiyini və başımıza nə gətirəcəyini düşünürüksə və bu zaman Rəbbunallahı, yəni Allahın Rəbbimiz olduğunu qəbul etsək və ona bütün qəlbimizlə güvənsək, o bizə yardım edəcəkdir. Çünki o tək qoruyucudur. Bizi o qoruyur və fırtınaların içindən də o keçirir. Çünki biz ona əl uzatdığımızı, sığındığımızı söyləmişik. Rəbbunallah. Bu güclü bir bəyandır və azadlığın özü deməkdir. Həyatımızda bizə qərar verən bir çox insan var. Yaşadığımız duyğuların çoxu insanlar tərəfindən idarə olunur. Necə qəmgin olmağımız, hirsli və ya incikli olmağımız. Biz özümüz insanların hisslərimizi idarə etmələrinə icazə vermişik. Amma biz Rəbbunallah, yəni Rəbbim Allahdır desək, o zaman güc bizdə olar və bütün bu mənfi şeylər də beləcə yox olub gedər. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.